Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Azərbaycanın Ermənistana təhvil verdiyi erməni əsirlərdən bir qrupu həbs edilib. Onlar döyüşlər zamanı hərbi nizamnamə qaydalarını pozmaqda ittiham olunurlar. Ermənistan kimlərinin yaydığı məlumata görə Yerli İstintaq Komitəsinin məlumatında həmin gün saat 11:30-da döyüşlər zamanı müdafiə postunun komandiri Büyük və 2 gözətçinin hərbi nizamnamə və döyüş növbətçiliyi qaydalarını pozduqları deyilir. Bu cümlədən erməni hərbiçilər postu tərk edərək qaçıblar. Ermənistan silahlı qüvvələrinin daha 24 hərbiçisi isə mühasirəyə düşüb və Azərbaycan hərbiçiləri tərəfindən əsir götürülüblər. Cinayət işi çərçivəsində daha bir zabit həbs edilib. Məlum olub ki, batalyon komandirinin tədris hissəsi üzrə müavini olan mayor batalyona həvalə olunmuş mövqeyinin başçısı olsa da oranı tərk edib. Müdafiə Nazirliyinin verdiyi məlumata görə dünən dekabrın 10-da Naxçıvan Muxtar Respublikasında yerləşən Əlahiddin Ümumqoşun ordusunda xidmət edən Nurlan Eldaroğlu Həsənov qeyri-döyüş şəraitində həlak olub. Əskərin hansı səbəbdən öldüyü məlum deyil. Müdafiə Nazirliyindən verilən məlumata görə faktla bağlı Naxçıvan Muxtar Respublikası Hərbi Prokurorluğunda araşdırma aparılır. Bugün Bakının 28 may metrosu stansiyası ətrafında bir qrup vətəndaş Salih Rüstəmliyə azadlıq şüarı ilə etiraz aksiyası keçirib. Aksiyaya polislər müdaxilə edib. Ərazidə çəkiliş aparan əməkdaşımızın verdiyi məlumata görə polislər hüquq müdafiəçiləri Zaur Əkbəri və Zəfər Əhmədovu saxlayıblar. Daha sonra isə onlar sərbəst buraxılıblar. Məlumata görə 10 nəfər etirazçı polislər tərəfindən saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı bugün keçirilən aksiya ilə bağlı mətbuata açıqlama verib. Dinin mətbuat xidmətinin əməkdaşı Zeyni Hüseynov bildirib ki, bugün saat 15 radələrində 8-10 nəfərdən ibarət bir qrup şəxs metronun 28 may stansiyası yaxınlığında ölkədə tətbiq edilmiş xüsusi karantin rejimi qaydalarına zidd olaraq eləcə də icra hakimiyyəti orqanları ilə razılaşdırılmamış toplantı keçirməyə cəhd göstərib. Cəhdin qarşısı polis əməkdaşları tərəfindən alınıb və həmin şəxslər ərazidən uzaqlaşdırılıb, hadisə ilə əlaqədar saxlanılan olmayıb deyə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Zeyni Hüseynov bildirib. Ədliyyə Nazirliyinin İcra Baş İdarəsinin Bakı Ağır Cinayətlər Məhkəməsi üzrə İcra Şöbəsinin rəisi Ədliyyə Polkovniki Baş Ədliyyə Müşaviri Məmmədov Mübariz Budakoğlu işdən çıxarılıb. Ədliyyə Naziri Fikrət Məmmədov bununla bağlı əmr imzalayıb. Nazirin digər əmri ilə isə Məmmədov daha aşağı vəzifəyə Yasamal Rayon Məhkəməsinin İcra Şöbəsinə Böyük İcra Məmuru təyin edilib. Nazirlər Kabineti xüsusi karantin rejimində bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı əlavə tədbirlər barədə qərar qəbul edib. Qərara əsasən 2021-ci il dekabrın 13-dən etibarən hamam xidmətləri göstərən obyektlərin fəaliyyəti bərpa edilir. Hamam xidmətləri göstərən obyektlərin xidmətlərindən yaşı 18-dən aşağı olan şəxslər istisna olmaqla, yalnız COVID-19-a qarşı ən az 2 doza peyvənd olunmuş və ya COVID-19-dan sağalaraq immunitetə malik olmaları barədə dəstək edici sənəd olan yaxud COVID-19-a qarşı peyvəndə əks göstərişi müəyyən edən əks göstəriş sertifikatı olan şəxslər istifadə edə bilər. Nazirlər Kabinetinin qəbul etdiyi digər qərara əsasən ictimai yaşayış obyektlərinin 2021-ci il 31 dekabrdan saat 00:00-dan etibarən 2022-ci il 1 yanvar saat 02:00-dək fəaliyyət göstərməsinə icazə verilir. Yeni il bayramı ilə əlaqədar şənlik mərasimlərinin təşkil olunduğu məkanlarda şənlik mərasimlərinin keçirilməsi onlar üçün müəyyən edilmiş mövcud qaydalara, tələblərə və metodiki göstərişlərə uyğun təşkil edilməlidir.
Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə dekabrın 12-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti bulutlu olacaq. Gün ərzində bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Mülayim şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-8, gündüz 9-11. Bakıda gecə 6-8, gündüz 9-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 774 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 70-80% olacaq. Azərbaycan rayonlarında isə sabah arabir yağış yağacağı gözlənilir. Bəzi şərq rayonlarında intensiv olacaq. Ayrı-ayrı yerlərdə dumanlanacaq. Şərq küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 4-8, gündüz 10-15 dərəcə isti. Dağlarda gecə 0-3 dərəcə, şaxta gündüz 3-7 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.